Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Milli Məclisin deputatı Fazil Mustafa'nın paytaxtın Sabunçu rayonunda yaşadığı evin karşısında odlu silahdan açılmış ateş nəticəsində xəsarət alması faktı ilə bağlı cinayet işi başlanılıb. Hazırda Baş Prokurorun birinci muavini Bakı Şəhər Prokuroru və İstintaq Əməliyyat Qrupu hadisə yerindədir. Media nümayəndələrindən Baş Prokurorluğun mətbuat xidməti ilə dəqiqləşdirilmədən hadisə barədə məlumatların yayılması xahiş olunur.